Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Kəlbəcər rayonu Noyabr ayının 25-də işğaldan azad edildikdən sonra rayon polis şöbəsinin əməkdaşları daimi diskalasiya yerlərinə qayıdıblar. Dağlıq ərazidə yerləşən rayonda polis əməkdaşları daxili qoşunların hərbi qulluqçuları ilə birgə xidmət aparırlar. Rayonda yerləşdirilmiş şəxsi heyət təhlükəsizlik qaydalarına riayət olunmasına nəzarət edilir. Əraziyə yalnız xüsusi icazəsi olan şəxslərin buraxılmasının təmin edirlər. Daxili İşlər Nazirliyinin rəhbərliyinin göstərişinə əsasən polis əməkdaşlarının xidmət şəraitinin yaxşılaşdırılması istiqamətində müəyyən işlər görülüb. Rayon polis şöbəsinin yerləşdiyi inzibati bina əsaslı təmir edilib, səmərəli xidmət üçün zəruri şərait yaradılıb. Növbətçi hissədə və xidmət otaqlarında telekommunikasiya avadanlıqları quraşdırılıb. Bundan başqa ərazinin çətin reliefi nəzərə alınaraq, post patrul xidməti əməkdaşları avtopatrul hərəkəti üçün yüksəllikli şəraitində daha yaxşı manevr imkanlarına malik pick-up tipli avtomobillə təmin edilib. Polis şöbəsinin ərazi üzrə 4 sahə məntəqəsi yaradılaraq, üzərlərində informasiya lövhələri quraşdırılıb. Rayonun girişində və ərazidə qurulan stasionar postlarda polis əməkdaşlarının rahat və təhlükəsiz xidmət aparması üçün dəmir konstruksiyalı postlar da quraşdırılıb.